Salam değerli izleyiciler. Her birinizi hoş gördük. Yine Bərdə Maşın Bazarına çekilişteyiz. İndi sizler için maşınlar çekip göstereceğiz. Tabii ki kimler icazə verirsə onların maşınlarını size göstereceğiz. Buyurun bak. Salamun aleyküm kardeşim. Salam kardeşim. Allah pazarınızı versin. Sağ olun, çok sağ olun. Mercedes C-Class satırsınız. Buyurun, məlumat verin, bilək necə maşınmaşınız? Maşın ideal maşındır, yaxşı vəziyyətdədir. Panorama diskler 16'lıq. Yani 2-4 motor veya brazın 2-6 yerdir, bunlar gücləndirilmiş motor. Sadə motordur mu yoxsa? Yok yok, sadə motordur mu veya brazı diyor, 2-4. Yok, turbodur mu yoxsa yo, turbo kompresor deyirler? Yok yok, turbo kompresor deyir, yani sadə motordur. Sadə motordur ama 2-4 deyirsiniz. Bəli, 2-4. İli neçəydi maşınızın? İli 97'li təzə modeli yığılır. Yani arxa, qabaq buferlə, nə bilim. Təzə modeli yığılır. Motor özünün üstündə gələn motor mu yoxsa dəyişilir? Yok, öz üstündə gələn motordur, 2-4 veya brazın. Benzin. Gedir. Benzin, bəli. Motorun vəziyyəti necədir? 410 min gördüm probekti. Bəli, bəli. Yəni üstündə probekti, orijinal probekti deyil, dəstürlük də. Hə, motorda yağ azalma, səs. Bir damcı səs ki, heç nə yoxdur. Yox, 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 yox. Yəni motor çoxdan işlədirsən? Yoxdur. Çoxdan 3 ildir özümüzdədir maşın. Ha, gözəl. Karabka avtomat? Avtomat karabka mexanikadır. Mexanika, karabka mexanika. 5 olardı, elinki. Bəli, bəli, 5-dir. Yəni maşın 8 maşındır, qəşəng maşındır. İdeal vəziyyətdədir. Səs küyü yoxdur heç nə. Altından xəbər problem yoxdur. Yaxşıdır, altı ideal vəziyyətdədir, qəşəng vəziyyətdədir. Dəyib dağla çürüyüb. Heç nə, heç nə, çürüyü çarıq heç nə yoxdur. Tam ideal vəziyyətdədir. Disklərdə deyirsiniz yenə böyük disklərdir. Disklərdə bəli, böyük diski, təkərlər təzə təkərdir. Yəni belə. Detallardan dəyişilənlər. Xeyr, hamısı özününkidir. Yəni 6 dənə orijinal kolonkasıdır, orijinal magnetofonu. Magnetofon dəyişilib yoxsa öz zavod? Yox, dəyişilibdir, dəyişilib. Başka, orijinal bağlıdır mı? Bəli, bağlı magnetofondur. 200 manat almışam belə. Kraska nə zaman vurulub maşınımıza? Kraska ayrılsa bir 2 il olar. Kraska yaxşıdır, kraskası da yaxşıdır. Sizin yerlərdir vəziyyətiniz? Sizin yerlərdir yaxşıdır, idealdir, ideal vəziyyətlərdir. Sökü, cırıq. Heç nə, yox, heç nə, yox. Sadə parçadır mı aslında? Yəni, üzlənibdir sizin yerlər, parçalı çəkilib də. Yəni, sizin yerlər özü təm təzədir yəni. Yəni, tərk olmasını heç çorlatmışam. Kondisioner necə işləyir? Kondisioner işləyir, bəli, işləyir. Yaxşıdır. Kondisioner, sidenə qızdırıcısı, yəni hər bir şey var. Aha. Sidenə qızdırıcı sonradan mı qoyulub, yoxsa? Yox, yox, yox. Yo. Olub əvvəldən. Olub əvvəldən olubdur. Yəni, aha, o illərdə şey. Yəni retikret olan bir şey. Hə, yox, yox. Əvvəldən özündə var sidenə qızdırıcısı. Ha, pultdakı yəqin ki var. Bəli, bəli, qapılar hamısı pultla, şüşələr podyomlu. Dördü də podyomlu. Dördü də bəli. Bizə də mənim gördüyüm odur ki, ön papirizdə çat var. Bəli, ön papirizdə bir dənə çatı var. Vəssalam, yəni başqa istifadə edilmir. Bu da sərnişin tərəfdə deyil, sürücü tərəfə. Yox, yox, sürücü tərəfdə deyil, sərnişin tərəfdədir o da. Maşınıza qiymət neçə deyirsiniz? Maşını 8500 manata deyirəm, real alıcı ilə razılaşaram. Bütün 8-ə verək mi? Xeyr, bir 100 manat, 200 manat, yəni papilesinə də, yəni tuzlu şeylərinə görə bir endirim eləyərəm. Sənədlərdəki? Sənədlər hamısı təqsimat üzrə sortası, hər bir şey təzə olubdur, hər şey qaydasında. Ya texpasportda da maşının öz adımadır. Maşınımızda görmək istəyən? Maşını görmək istəyən quzanında. Uğurlar arz edirəm. Hə, sağ olun qardaş, çox sağ olun, sağ olun. Salam aleyküm. Aleyküm. Allah pazarınızı versin. Sağ olun. Priora'nı getirmişsiniz satmağa. Bəli. 21-72 gelir de bunlar, elə mi? Bəli. Buyur, məlumat ver bilək, necə maşınınız? Yaxşı maşınız, öz maşınımızı. İli 2013 deyil. Nə vaxtdan sizlədir? Varsa 2 ildir. 2 ildir işlədirsiniz. Bəli. Gözəl. Maşın mühərikində vəziyyət necədir? Həla. 250 min gedibdir. Motor açılıb, yığılıbdır mı? Yox, yığılmayıb. Əl dəyməyib motor? Yox, bizdə dəyməyib. Bizdən əvvəl olubsa deyəmərik. Hə, xəbəriniz yoxdur, açıq açmalı. 250 mindir probektim. Yağ azaltma, səs, xeyr, motorda. Xeyr, xeyr. Yox, tersinə. Yox, durmuyor, başqa. Karabka necə? Atması yoxdur. Yox, yox, karabka atması yoxdur. Bunlarda granatlarda da əsas problem olur. Heç nə, səs suyu yoxdur. Yaxşıdır, xadava yaxşıdır. Bəli, altın pol necə? Əla, çiçək kimi. Gözəl. Təkərləri normalını, disklər normalını. Orta vəziyyətləri, bəli. Detallardan nələr dəyişir? Biz heç nə dəyişməmişik. Biz belə almışıq, belə də sürmüşük. Heç ümumiyyətcə bilirsiniz mi? Dəyişilib, dəyişilmib deyə. Yox, yox, bizə dəyişilməyib deyiblər. Kraska necə? Heç nə vurdurmamışıq. Bizim işimizin adı nədir? O deyib ki, iki dənə başı qırxıb qayıtmışıq dələr. Bərbərsizə? Bəli. Hə, laf yaxşı. 9 min, nəcə başı qırxıb maşını öbərə? 9 min. İçərisində vəziyyət necə salonu? İçərisində əla.
Çırığı, sökü, çırığı zadı yok, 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 yok. Yok deyirsiniz. Magnetofon da var. Bəli. Bahalı magnetofonum, yoksa elə də bağ deyil. Orta. Orta magnetofondur. Bəli. Kondisioner necə? Var, kondisioneri var. Necə işləyir, yaxşı? Hələ buz kimi qışda. Hə, gözəl. Araba nələri var? Pultu var. Bəli. Pultu, şüşələrin podiumniki. Bəli, bəli. Önlərdə nə yalnız? Önlər. Önlər, hə, önlər, hə, önlər. Podiumnikdən arxalar əlinə. Qiymət neçə deyirsiniz? Son 9. 9, sonu 9. Son 9.000 manat. 9 yarma belə deyirik, sonu 9-u. Da 9-dan aşağı üçün sizin narahat eləməsin. Hə, bəli, bəli, bəli. Hansı rayonda durdu maşın? Göyçay. Uğurlar arz edirəm qardaş. Sağ ol. İnşallah bugün satarsınız. İnşallah. Siz də sağ ol. Salam aleyküm kardeş. Salam aleyküm. Allah xeyir versin. Sağ ol. Dolatınızı satırsınız. Buyurun, məlumat satırıq. Verin bilək, necədir sizin maşın? Maşın yaxşıdır da, normal qaydada. İl neçədir maşınızın? 87. 87-nin maşını. Siz nə vaxtdan işlədirsiniz? 2 il bundan qabaq almışam. 2 ildir sizdədir maşın? Bəli. 2 il içərisində xərç çəkdiniz mi? Xərç. Xada boya da belə. Xada boya baxmışam, sürümcəyə baxmışam. Motoru necədir? Motoru əla. Nədir motor? Noluş motordur. Yağ azaltma, ses. Yo, yo, eş. Geç el gəzdirdiniz mi mühərik yoksa? Yo, yo. Motor ne eşinə? Ancaq yağ tücüb, yağın laxını dəyişib sürmüş. Bilmirsiniz, axırıncı dəfə nə vaxt yığılır? Yo, yo, axırın dəfə yığılır. Mən nə yana yığılır? Mən sürürəm bilə, yana heç bir səs yox. Karobka necədir? Yaxşı, 5-di karobka. Karobka dəyişilibdi. 5-di zavod bunlara 4 olur, burası 5-di. Atması yoxdur ki? Yo, atmıyor. Difer necə? Difer 90-dan sonra səsi var, görüncə səsi var. 90-dan sonra səs eləyir. Dəyişilməlidir yoxsa? Dəyişilməlidir da, səsi varsa. Gələk ki, ehtiyac yoxdur, belə sürmüyorlar amma. Xadavoy necədir? Səsi küyü? Yoxdur, heç səsi küyü. Altı kolu? Çürük yoxdur. Dəyişilib yoxsa özününkidir? Yo, dəyişilib. Detallardan bilmirsiniz, nələr qalıbdır? Yox, bilmirəm, məlumatım. Detallardan xəbərim yoxdur. Yox. Hazırda maşınımızın kosmetik işləri var. Bəli, var. Gözəlləşdirmək üçün kraskalanmalıdır, deyiləm mi? Bəli, bəli. Təkərlər amma yaxşıdır, disklər də kraskalanmalıdır. Kraskalanmalıdır disklər. Əyrilik filan yoxdur disklərdə? Yox, yox, razval ilətdirmiş. Salonun vəziyyəti necədir? Salonu? Stiyaların cırığı, söküyü, çöküntüsü? Yox, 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 yaxşı. Magnetofon necə? Bahalı magnetofon var? Bahalı deyil, sadə magnetofonun da 2 tayısı. Şüşələrdə əlinəndir? Əlinən, hə. Pult sistemdə? Qapıları pultlandır. Bağlanı qaçır. Hə. Qiymət necə deyirsiniz? Qiymət deyir 3000-ə. 3000-ə razılaşmalı yer var mı? Bəli, var. Təxmin nə qədər? 1300 manat keçmək olar? Hə, 1300-400 keçmək olar. 300-400 manat. Hətta qardaşımız məndən də biraz aşağı deyil. Haradadır sizin maşını görmək istəyən, hansı rayonda görə bilər? Göyçay rayonunda. Siz ikisi də Göyçaydadır. Bəli. Uğurlar arzu edirəm qardaş. Sağ ol. Siz də sağ ol. Allah ağzı bat sattı. Sağ ol. Sağ ol qardaş. Ver işlərə görüşmək. Çox sağ ol. Amin, amin. Minnətdaram. Sağ ol, sağ ol. Salamünaleyküm. Aleyküm salam. Qardaş, Allah bazarınızı versin. Sağ olun, çox sağ olun. Livanızı gətirmişsiniz satmağa. Ha, görək də. Buyurun, məlumat verin, bilək necədir maşınınız? İli 2017-dir. Best class-qədir. Kondisionerləndir. Heç bir problem yoxdur. Full salondur. Yani özümüzün sürdüyümüz maşındır. Neçə ildir sizinkidir maşın? Nə vaxtdan sizinkidir? 6-7 aydır bizdədir. 6-7 aydır? Bəli. Nədir, xoşun gəlmədi mi? Nə tez satısı oldu? Yəni, pul lazımdır ona görə. Allah yaxşı, Allah özü kömək olsun. Sağ ol, sağ ol. 6-7 ay içərisində nə xərç çəkdiniz? Nələr düzəltdiniz? Xalik para. Para alınıbdır ondan sonra. Nə bilim, sinə biraz xərç çəkir. Ondan sonra rol falan, hamısı dəyişir. Magnetofon, kolonka. Onları siz qoydurmuşsunuz? Hamısını özümüz qoydurmuşuz. Bahalı magnetofonu? Normal idi də. Mühərriki necə? 95.000 probek göstərilir. 95.000 harcama probektidir. Bu probektə görə maşında problem olmalı deyil əslində. Xeyr. Amma indi biraz gənclərimiz yaxşı sürmür maşınları, tez sıradan çıxarır. Yox, yox, sürdüyümüz maşında yəni heç bir problem də yoxdur. Motorun səsi, yağ azaltması heç nə, heç nə. Əldəyməyib ki? Heç bir şey. Sadəcə maşın gəlir,
Ona göre de pul lazım deyin ki, Gürcistan'dan maşın gelir, onun üstüne koyacak. Değişik harcı maşını almalı istiyorsan. Güzel. Altına bakmamışsan, dağa bağa sürüp belki altın dağıdı bunlar. Heç ne yoktu, heç ne yoktu. Differ'de işleyir. Hamısı işleyir. Ön çekirde. Hamısı. İstediğin vakit koşursan. Hamısı koşurdu. Karupka da yakıştı. Karupka hamısı yerinde de, kaydasında. Güzel. Tekerleri geçen. Hamısı tazadır. Diskler geçen. Zapaskası üstüne vurulmuyordu canlarından. Zapaskasını da gördüler geçen videoda. Adamlı. Kraska ne diyeceğim? Maşınımıza kraska var. Bez kraskadır. Hiçbir yerde kraskası yok. Hiçbir yerde kraskası yok. Güzel. Salonu dedin ki, nesi el gezdirmişik. Salonu neyle misiniz? Hamısı 2018'i Sidenyalar zatlar değişirifdi. Niva Sidenyalardı yoksa? Niva Sidenyalardı ama 2018'indi. Sökü, cırıb, ölçü. Hiçbir şey, hiçbir şey. Eşneyi yok deyiz. Kondisyoner necə işleyir? Hamısı buz kim olur? Zavodçı koy kondisyonerdim yoksa sonradan koyduk? Zavoddur. Güzel. Pult sistemi var maşınız? Hamısı var. Şişelerdeki padyom yok. Hamısı padyom gitti. Güzel. Əlavədə məlumat almaq istəyən sizdən əlaqə saxlaya bilər. Əlaqə saxlaya bilər, hə. Qiymətin də deyim bizə. Qiymət 12 min. 12 minə deyirsiniz mi, yoxsa? Yox, yəni son 12-yə verərik. Son da 12. 12-dən aşağı yeri yoxdur? Yox. Maşındakı hansı rayonda? Dərdə. Uğurlar arz edirəm. Sağ olun. Siz də sağ olun. Salam mələküm. Salam mələküm. Əmə, xoş gördük. Sağ ol. Maşını gətirmisən satmaq? Bəli, bəli. İndi deyin görüm, bunu alan nə edəcəkdi bu maşını? Bu maşını alan heç nə, biraz yüngül barəl gəzdirəcək, yəni heylə problemi də yoxdur. Maşınımızın ilə neçədir? 83. Sizdə nə vaxtandı? Məndə harca ola da bir 2 ildir məndədir. 2 ildir səndir? Bəli, bəli. Alandan heç xərc çəkmədim, eləmi, elə maşını sürdüm. Yox, elə alandan xərc çəkməmişim, elə sürmüşəm. İndi gördüm ki, ta yararsızdır dedin, çıxardım bunu. Də çıxardım, satım da. Satım geçsin. Mən də qoyarmışam, maşını da qoyalım. Motoru nədir bu maşının? 011. Motorun vəziyyəti yaxşıdır. Yaxşıdır, qəşək. Nə qədər yağ azaldır? Yağ azaltmır. Təzə yığılır, 450 manat tək motora xərc gəlir. Sən yığdırmısan? Bəli, özüm yığdırmışam. Gözəl, qəşək. Karobkası necə? Problem yoxdur. 4-dür elə? Bəli, 4-dür. Atmır ki? Yox, xeyr. Difer necə? Hə, biraz şirinliyi var da, biraz elə bir ki. Diferdən? Hə, bəkələ səs var. Xəstələnədim, daim olurum yoxsa? Yox, elə bir, birdən gözəl kəsir, birdən gözəl verir də belə. Yox, deyirəm, bəlkə hansısa sürət aralığındadır. Yox, sürət aralığı nə bilim, 80-dan yuxarıdır demək olar ki. 80-dan yuxarı sürmək olur? Ha, sürmək olur, yəni onda ucaq da səs gəlir, amma belə sərbəst yanında telefonla danış, yanındakilə söhbətini elə, bax elə. Eşidilir həmən səsə. Bəli, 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 bəli. Pol necədir? Polunda çoxdurmu çürük? Yox, elə yoxdur çürük. Yəni olsa da bəlkə bir iki yerindən olar. Qanqrat yerləri salamatdır? Ha, bəli, salamatdır. Bir yerində biraz nasazlığı var, onu da yanı düzəltməli. Pol ümumiyyətcə dəyişilib, yoxsa özünün polu? Yox, elə özünündür. Radoyuna gəlib, bəli, özününkidir. Özününkidir. Xadavoy necədir? Xadavoy yaxşıdır. Kənd yollarında səs köyləmir? Yox, xeyr, səs köy yox. İndi düzdür, çox kənd yollarımız yaxşıdır. Heç, o əlbəttə ki, indi bütün hər yeri Allah hökumətimizə dəyməsin. Bütün hər yeri asfalt edir. Tekərlərin, arxa tekərlər normaldır, qabaq tekərlər. Amma qabaqsa, hə, qabaqda çapı razbala girmədi. Xadavoy yığıldığına görə gələ sürəsən, o sonra aparı salasan qızada da. Maşınımızın nələr qalıbdır özündən? Kuzadan nələr qalıb? Kuzadan elə... Özününkülərdən özün qalan var mı, yoxsa hamısı dəyişmişsiniz? Yox, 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 qapılar da hamısı özününkülü, kaput özününkülü, hamısı özününkülü. Zavodçı qoydu deyirsiniz? Bəli, bəli, özününkülü, amma gəl bir neçə yerlər yığılıb da yadır. Krenlər ama dəyişilib? Yox, yox, krenlə dəyişmək öz krenlərdir, proslamada indi ehtiyac var da yığılmalıdır. Deyirsiniz maşının bez detal maşını demək istəyirsiniz ki, yəni. Detalları dəyişilmiş, zavoddan nə gəlir? Yox, yox, dəyişilsə də yəni düz yerlərinə dəyişir, dayın hamısı da yoxdur. Amma qəşək kraskıya ehtiyacı var. Bəli, bəli, kraskıya ehtiyacı var. Salon necə? Salon da ki, gördüyünüz kimi. Sidenələr çöküldü mü? Xeyr, sidenələr yaxşıdır. Cırıbı söküyü də var? Var bekərə, amma ona yəni üzlə çəkdirmək olar, belə də yəni işlətmək olar da. Bəlkə bağlı maqnitofonu var maşınımızın? Yox, yox, elə bağlı da deyil, yox. Yəni ortadır da, silinmir. Ya, əsas bayaqdan sizi sıxıram, əndə əsas qiymətidir. Görək qiymət bəlkə qiymətini, qiymətdir ki. Yox, yox, qiymətini yəni ucuz bir deyirəm. Yəni, neçə deyirsiniz? 1600 manata deyirəm, yəni son qutaranı 1500 manat. Hə, 100 manat keçirsiniz. Bəli, 100 manat keçirik. Mən dedim, bəlkə 600 oradan silmək olar, elə bir tövminlə başım bağlı. Yox, ey, yox, minə olsaydı, indi çoxdan verib getmişdim səni sağ olun. Dayın nənə qədər burada nə gəzirdim? Ha. Yaxşı deyil. Metalloma yaxınlaşmışsınız mı? Metalloma neçəyə götürürlər? Xeyr, metalloma elə apardığımızı elə özüm işlədirəm də qapıda. Elə? Elə yaxşı işlədirəm. Deyirəm, bəlkə orada da yaxşı. Yox, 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 ora aparmaram axı. Niyə ki?
xərci çox deyil maşınımız. Yox, elə də xərci çox deyəndə də indi bu 3 dənə maşın əgər 3 dənə sənsə 40 çəkməlisən də. Söz yox, təbii ki də. Amma indi baxıram ki maşınımızın bütün kaskaya ehtiyacı var. Bu heç də məlum məsələdir. Təzyizat da var maşın. İndi olmalı da, indi onlar da eləsən də yəni o qiymət həmin qiymətdə deyil də. Onda bir baha olur. Bəli, əlbəttə ki. Hansı rayondadır maşınımız? Maşın Bərdər rayonundadır. Ha, burdadır, gözəl. Uğurlar arz eləyirəm. Çox sağ olun. İnşallah Allah alçısın, yetişsin. Allah siz də bu günlərimi satıb gedəsiniz. Çox sağ olun. Çox sağ. Qismət Allahdan da. İnşallah, inşallah. Salam əleyküm. Əleyküm salam. Qardaş Allah xeyir versin. Sağ ol qardaş, sağ ol. Çeşka gedir sizin də maşın, C-class. C-class. C-class gedir. C-class 2000-ci ildir. 2000-ci ilin maşını. 2000-ci ilin maşınıdır. 2-2 CDI motordur. Karabkasını değiştirmişim, S-class koydurmuşam, 6 pillerlerden. Motorunda yağı mezar, hiçbir söhbet yoktu. Karabkasını zaten hamısını teze değiştirmişim. Maşın... Motor opşi yığılmıyor. Maşın kalopkasını bunlarda su köyünəyi yiyilir. Çıxartırıb təzi kalopka koymuşam, 10 gün olar. Maşın, ama motoruna... Maşın heç bir narazı. 524 min idi səhvləmdən. 524 mindi maşının özündə. Ama motor dəyişilib, 2005'di. Sənətdə bez nomerdi. Motor da hətta dəyişilib. Motor hətta dəyişilib, 2005-ci ilin motoru qoyulub. Sizdə nə vaxtdandır maşının neçə? Maşın 2 ildir məndədir. Siz ama eləməmsiniz, motor siz eləməmsiniz. Yox, mən alandan sonra motoru dəyişdiriblər. Mən almamışdan qabaq motoru dəyişdiriblər. Mən motoru dəyişdirmiş almışam. Siz motoru sənətdə silinmiş bez nomerdir. Yəni ürəyin istədiyini çıxadıb qoya bilərsən. 2-2 CDI dizeldir. Elə öz əvvəldən üstündə olan motordan qoyublar. Ay, sağ. Eyni motordur, yəni heç bir problem yoxdur sənətində. Karabkanı ama siz değiştiniz. Karabkasını ben değiştirmişim. S-class koymuşam. Fark var öz karabkasının arasında? Bu çok güzeldi. Obisinden bunlar yaxşıdır. Gecikme falan yoktu ki? Hiçbir şey yoktu. Hele 190'a çatanda 6. skoru seviyordu. 6 skorusu. 6 skorusu da. Güzel. Çepuşkalıdır. Difer de var bunlarda. Difer var. Hiçbir sesi problemimiz adı yoktu. Difer değişilmedi ki? Yok yok. Hiçbir şey değil. Yok yok yok. Hiçbir şey değişilmiyor. Alan Allah xeyir versin. Altı necədir? Altına bakmışsınız. Altında heç bir şey yoxdur. Çürük yoxdur. Çürük zaten heç nəyə yoxdur. Maşında heç bir problem. Çala çökə deyən belə kənd yollarındakı. Çox rahat. Səs-küy yoxdur. Heç bir şey yoxdur. Çox rahat. Yaxın. Yəni yaxşı maşındır. Alan Allah xeyir versin. Amin amin. Kraska var maşınınızda? Onlar da qaqa 2000-ci ilin maşınıdır. Yox, o pişik kraskalanı deyiləsin soruşuram. Valla, mən kraskalamam üçün, bəlkə mənə qova kraskalayıblar. Amma var, çünki var. Dəyişilənləri necə? Dəyişilən detalı yox. Heç bir detal dəyişilmir. Təkərlər yaxşı deyil. Təkərləri dəyişilməlidir, ay sağ ol. Maşında yüngül var. Disklər də pistir, normalıdır. Disklər zaten heç bir şeyin dəyəri yoxdur. Yüngül xərci var. Yəni, çünki bunun güzgüləri, bunlarda pütöy olur, mən qatlanan güzgülər qoymuşam. Hə, güzgülər yəni, zam bağlananda qatlanan, yəni belə şeylər qoşulasıdır. Arxa obis tərəf amortisatorun biri buraxıbdır. Amortisatoru dəyişirik, inşallah maşın alan olsa özüm dəyişdirib verəcəm. Salon necədir, salon vəziyyətli? Salon... Sidenyaların cırığı, söküyü, çöküntüsü... Bir şofi tərəf sidenya üstü, yəni parçası xarabdır, görünədir. Yəni istəsək, çıxollar, magnolar. Özününkidir magnolar? Hər bir şey özününkidir, radnoy özününkidir. İşləyirlər. Kondisioner necə? Kondisioner də işləyir, peçi də işləyir. Yanacaq sərfiyyatında deyin də bizə. Yanacaq sərfiyyatı 300 km sürürsən, 30 manatla mən Yevlaqda yaşayıram, Bakıya geyib gərəm ələçində də qalır. 30 manatla? 30 manat. Çox. Dizel yanacağı deyə yaxşı yaxşı. Dizel yanacağıdır, kuzdan yüngüldür, motor 2-2 böyükdür. Ona görə heç takometr 30-a qalxmır da, 20-25-di skorusunu dəyişir. Gözəl. Əlavə nəsə funksiyalar var mı? Sidenə qızdırıcı filan, özü elektrondur. Elektrondur, şüşəsindən avtomatik deyil, qutsunaydı. Maşınızın qiyməti neçədir? 10.500-ə deyirəm. 10.500-ə? 10.500 manata deyirəm. Yəni alan olsa razılaşma olar. Tövfikir 10.000-dir mi? Yoxsa biraz da düşməyə gəlir olar? 500 manat qoymuşam ki, yəni yüngül xəstələr var. İstəsə düzəltdirib verirəm. İstəsə də yəni, pulundan çıxaram özü düzəltdirib. Yəni razılaşmağa bağlı. Maşınımızdakı Yevlaqdadır? Yevlaq rayon Xanabaçay. İstəyən olsa yani Yevlağanın Mingəçevirə göstərə bilərsiniz yəqin ki. İnşallah, ərazinə. İnşallah. Əlbəttə Mingəçevirə yaxın. 19 km aramızda. Uğurlar arz edirəm qardaş. Sağ ol qardaş. Siz də sağ olun.
Maşın, Diego baxaq görək. Əmi, salam əleyküm. Maşın almağa gəlmisən deyəsən. Bəli, bəli. Nə maşın axtarırsınız? Baxıram da pulum uyğun nə maşın oldu alayım. Xarici maşın mı, sovet maşını mı? Xarici. Xarici maşın almağı istəyirsiniz. Düzdür, biraz dizel istəyir Allah, dizel meyillidir. Dizel mi? Nə qədərdir? Büdcəniz nə qədərdir? Büdcəmiz 8-9 vardır. 8-9 min? Hı. Aha, Allah. Onun da yaxşı yoxdur. Yaxşı maşını tapa bilmir? Əsas maşın nə idi sizi maraqlandıran? Hansı nələri olsun maşınızda? Az benzin yanlısı. Ekonomiyalı da. Ekonomlu maşın olur. Hansı rayondan gəlmişsiniz? Tərtər rayonunun Qaraqorni kəndi. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Uğurlar arz edirəm. Salam əleyküm. Salam əleyküm. Qardaş Allah bazarınızı versin. Sağ ol. Öz maşınınız mı yoxsa dostunuzun maşınıdır mı? Tanışın, dostum. Bilirsiniz ama siz? Buyurun, bildiğiniz məlumatları bizimle paylaş. BMW motorlu, bez nömrədir. 2-5 BMW motorlu, Karovka BMW'dir, kondisioner bir tane işlemiş. Özü ama Opel? Opel Omega'dır. Opel Omega. İlin neçədir maşınızın? 98. 98-ci ilin maşınıdır. Nollan yaralıqda her şey sıfırdan yaralıq. Neçə ildir işlədir? 2-3 il olar. Motoru özü dəyişibdir mi? Hala özü dəyişib, bez nömrə olunuqdur motor. Deməli motor Karovka BMW. BMW'nin 2-dir. Neçədir motorun gücü bilmədiniz? 2.5'dir. Gücünü bilmirəm ama 2.5'dir. 2.5 benzin? Bəli. BMW'lərdə siz benzin olun. Dizel bilmirəm. Var mı? Görəsən indi vəziyyət necədir mühərikin? Yaxşı. Karovka da avtomatdır. Bəli. Gecikmə yoxdur görəsən? Yox, yox. Hamısı idealdır. Altı başı necədir? Yaxşı. Maşın nə vaxtsa yığılıbdır. Özü yığılıb. Maşın nə vaxtsa qəşək yığılmışmışlar. Yavaş yavaş gerilir. Siz hiss eləyirəm ki. Çiğ başı hamısı səlgəlidir, çoğun səlgəlidir. Nə kondisioner işləmir? Kondisioner də işləmir. Ondan yəqin ki, xırda xərc olur. İşləyirmiş də yəqin ki, yoxsa işləyirmiş şey... indi bunu da işləmir, bu alanda işləmir. Kənd yollarında səsi, köyü yo, yo. Yoxdur ki. Hamısı yığılıb. Granat var da bunlarda. Görün, granatın vəziyyəti necədir? Hamısı yaxşıdır. Hamısı çox uzaqda, özü yaxında olsaydı özündən soruşardıq müəyyən məlumatları. Yığılıb, hamısı yığılıb. Kraskan nə vaxt vurdurub, bilmirsin? Kraskanı alanda vurmuşdur. Kraskası yaxşıdır. Yaxşıdır. Kraskı ilkəsi yoxdur. Təkərləri normalıdır. Yaxşıdır təkərləri. Normaldır, gedər. Disklər normalıdır. Salonun vəziyyəti necədir? Salon səliqəli, yığılıb. Salon yığılıb. Sidenyalarda cırılma sökülmə yoxdur ki? Hamısı kollu yığılıb. Magnetofonu bilmədiniz nədir? Magnetofon orijinal. 4 dənə xrom kolonka. Hamısı orijinal. Pul sistemi də var mı onlara? Bəli. Şüşələr necə? Əlinəndirmi? Büyümən. Pompka ilə. Bəli. Neçə dedi qiymətin? Start-stopla qozlanır. Start-stop da var həm. Bəli. Aa, nə gözəl. Qiymətin dedi neçə deyil? Qiymət 6-8 deyirik. 6800-ə deyirsiniz. Real alıcıya 6-4-6-5-ə razı olun. Gəl, gəl, çox xərç qoyur. 4-6-ya vermək olmaz? Yox. Hansı rayondadır maşın? Beyləqan rayonu. Beyləqan? Bəli. Uğurlar arz edirəm. Çox sağ olun. Siz də sağ olun. Salam əleyküm. Əleyküm əsalam. Qardaş Allah bazar versin. Çox sağ olun, Allah razı olsun. Nivanızı gətirmişsiniz satın. Bəli. Buyurun, məlumat verin bilək, necə maşındır? 2002-ci il, injektor motor, 5 qarovka. Xadavoyunda problem yoxdur. Səs köydənir, bir şey yoxdur. Siz nə vaxtdan işlədirsiniz? Harbisa 2009, harbisa 5 il, 6 ildir. 5-6 ildir bəli, maşın çox olar bizləri, bəli. Onda siz maşın haqqında daha yaxşı bilirsiniz. Bəli, bəli. Mühərikin necədir vəziyyəti? Mühərikin vəziyyəti süper, yağ yeməyi yoxdur. İdeal nə vaxt yığdırdınız son üç dəfə? Son dəfə maşın təzəlisən yığılab. Motoru? Motoru haradasa bir il olar başta. Bir il olar yığdırmışsınız. Problemi deyirsiniz yox? Xeyr, problemi yox. Karovkası necə? Karovkası da süper. Səsi yox, küyü yox, heç nə. Güzel, atma yoxdur ki? Xeyr, yoxdur. Razzatka belə dox deyil. Bəli, bəli, hamısı yerində, bəli, bəli, qoşulur, işləyir vəziyyətdə damısı. Diferdə? Diferdə də səsi yoxdur. Bunlarda
Granat da var da elə? Bəli, bəli, var. Nivada həm Granat. Granatlar necə? Super vəziyyətdədir, ideal vəziyyətdir. Heç onlar dəyişmisiniz yoxsa dəyişilməyibdir? Dəyişilibdir. Xadavoyun meçə necədir? Xadavoy çıxır. Xadavoy yoxdur. Yox, səs küyü yoxdur. Altın vəziyyəti necədir? Maşında bir dənə çürük də yoxdur. Çürük deyilən bir şey yoxdur maşında. Altın nə üstü? Biraz bunları ki necə deyim, burun tava yol üçün nəzərdə tutmuşdur. Bəli, yol sıxlıq şəraiti. Təkərləri təzədir. Təzə təkərləri var. Təkərləri təzə deyirsiniz. Problemi yoxdur maşında. Nələr bilən... detallardan nələr dəyişilib? Detallarda dəyişilmə detalı elə yoxdur. Radno üstündə olan detalları. Qapıdır, krildir. Hamısı özünkü, hamısı özünküdür. Vuruğu yoxdur. Kaskan nə vaxt dediniz vurmuşsunuz? Harada bir il olar paçı. Bir il olar kaskan. Salon necə? Salon da öz salondur, adma salondur. Salona da əl gəzdirmişik üstünə. Böyürün başına əl gəzdirmiş salon. Söküyü çırığı, xeyir yoxdur. Çöküntüsü. Xeyir, xeyir yoxdur. Gül kimidir. Maşında da problem yoxdur. Magnetofon necə? Magnetofon var? Bəli, magnetofon var, kalonkası var. 250 manat tək kalonkalardır. 250 manat tək kalonkalarını almışam. 150 manat da magnetofon almışam. Gözəl. Pul sistemi necə? Pul sistemi var. Şüşələr əlinə? Şüşələr də, bəli, şüşələr əlinədir. Maşınımıza qiymət neçə deyirsiniz? Maşın qiyməti 7000. 7000-ə deyirsiniz, endirim də yəqin ki var. Endirim də olacaq, bəli. Təxmin nə qədər? 500-600 manat keçmək yeri var? Xeyr, o qədər də yox, az olacaq. Hansı rayondadır maşın? Maşın Beyləqan rayonu Xaçınabad kəndi. Uğurlar arz edirəm. Çox sağ olun, Allah razı olsun. Siz də sağ olun. Salamın əleyküm. Əleyküm salam. Allah pazarınızı versin. Sizdə 011-dir mi, 01-dir mi? 01. 01-i gətirmişsiniz satmağa. Şəkidən. Şəkidən gətirmişsiniz, xoş gəlmişsiniz. Sağ olun, işiniz olsun. Bayaqdan da şikayət edirsiniz ki, soruşan yoxdur ki, niyə gəlmişsiniz pazara? Düz elədi. Gəlin, nədir başınızın problemi, dərdi nədir, niyə satırsınız? Ehtiyacım var, satıram, heç keyif yox. Adamın polnisi boyla, cavatı ki, motor, qarabı deyil. Yil neçədir maşınınızın? 70. 70-ci ilin maşınıdır. Hı. 30 oradan, 20 də buradan. 50 il mi? Bəli. 52 yaşı var. 53-ə keçirdi hətta. 53 yaşının içindədir maşın. Bəli. Sürməyə dəyər mi yəni 53 ilin maşınını? Dəyər. Gözəl. Siz nə vaxtdan işlədirsiniz? 5 ildir. 5 ildir maşın sizdədir. Alandan xərc çəkdiniz, yoxsa elə bu vəziyyətdədiniz, yavaş-yavaş sürdünüz, dağıtdınız? Yox, keymişəm, almışam, keymişəm, dağıtmışam, dağınan bana. Qıraskası tökürdü, xadavoy polmuşdu, harasıyı sürsün, nə qədər istəyir, üç də vursa. Narası yox, bir yəni dal kırlı olanda bir az çürüntü var. Motor nədir? Motor Niva motordur. Niva deyəndə 06 motoru yoxsa? Blok 06-dır, içi Niva-dır. Valla şey, ha. Nömrə yazmadı mı pasportu, yoxsa bez nömrə? Bez nömrə. Dəyişilib də? Ha, bez nömrədə. Karabkası necə? 4. Karabka özününkidir. Ha. Difer necədir? Difer, karabka matır. Boyun cavab təkəm. Yağaz atmadı, atmadı, səsli yoxdur. Eşlə. Yox, qəti. Gözəl. Altının vəziyyəti necədir? Altı, polunuzu boya boydu, qəşən. Nə vaxt dəyişilib polu? Özünün poludur. Mən bir dəfə dəyişmişəm, məsələn, yəni Zavaskov pol dəyişmişəm ona. Özünün. Polun ofşi dəyişmişsiniz bir dəfə. Haa, özünün Zavaskov. Yaxşıdır bu, çürüyü yoxdur ki? Yox, yox, qəti hənə, bir dəfə baxa bilərlər. Kim olsa? Dangraq yerləri də yaxşıdır. Haa, dangraq yerlərim də var, hər şey. Çala çökək yollarda, daşlı kəsəkli yollarda səs çoxdur mu? Yox, yox, qəti yoxdur. Hədəvoy yaxşıdır. Təkərlər... Çiçi yaxşı, çiçi xara. Arxalar biraz yaxşıdır, qabaqları yox biraz yaxşıdır. Ha, ha, çiçdənəsi yoxdur. Detallardan da ki, nələr qalıbdır? Nə, məsələn, qalma, nəyin var idi? Kredi, kapotdur. Hamısı özünün kapıdırdır. Zavodun kapıdır. Ha, bu sürümlük qalıbdır. Ha, sürümlük qalıbdır. Biraz xaltılı itir. Sonra sən qıraska vururdu, camızka vururdu əvvəl. Bəlkə bu İtalyan istehsalıdır, ona görə belədir. Ha, dəmir, bəh, dəmir. Yox, deyirəm, Rusların istehsalıdır, Sovetin mi, yoxsa İtalyan istehsalıdır? Rusun, Rusun o vaxtı. Rusun istehsalıdır. Ha, o vaxtı. İzləyicilərin bəziləri deyər ki, elə şey olar, amma bilsinlər ki, vaz zavodu İtalyanınki olur, deyilə mi? Qədəş, Rusundur, o vaxtı maşinindir, Rus qaladı yerində, kraskası zamızqa yerlərində tökülüb, quruyub. Salon necədir? Salonda ürəyən gecik salonum var. Dəyişilib də salonu. Nə, yox. Ha, özününkidir mi? Ha, zavaz qoyulur. Sedenə var özününkidir? Ha, ha, özünün sedenə. Ha, çıxollanıb da mı? Ha, çıxol da. Özünün çıxolu da var, üstündən əlavə çıxol çeymişəm.
Ciddi olmasa. Güzel. Magnetofon falan da var. Var. Her şey. Bahalıdır mı yoksa elə-belə? 200 manat, 150 manat. Yok. Olmaz. O vaxtdan qoyatı elinə durur. Qiymət neçədir maşınımızın qiyməti? 2500 deyirəm alan olsa. 2500 manat. Nömrə ilə bir yerdə mi? Ha, razılaşıram. Nömrəsi qəşəng nömrədir. 55BB202. Nömrəni adlayan istəyən olsa vermək olar yoksa? Niyə olmasın? Nömrəni al olsa maşında pay verəsin sən? Yox, aa maşına pay verəm. 2500-ümü versin pay verəm nömrəni də. Sonu neçədir? Bax, almaq istəyən olar bir də. Bu da 2... Da, 2-3. Bütöv 2-yə vermək olmaz. Verərəm. Bütöv 2-yə də vermək olar. Aa, onu da verərəm. Maşında görmək istəyən şəkildə mi görə bilər? Bəli, şəkildə. Uğurlar arz eləyirəm. Sağ olun, biz də sizə. Siz də sağ olun. Sağ ol, var ola. Salam, nələküm. Aleyküm əs. Əmək ol, Allah bazar versin. Çox sağ ol. 190 Mercedes. Aha, 2 motor. Buyurun, 90 kondisioneri var. Qiymət də 6200. Nə vaxtdan sizdədir maşın? Bizdə bu ikinci maşın kimi istifadə olunur, bir aydır. Prosto ikinci maşın remont deyildi deyə, yəni bunu ona görə almışdıq. Bir aydır sizdədir. Bu ikinci maşın kimi istifadə olunur. Alıb satmırsınız ama? Yox. İzləcələr deyər ki, nə tez satdı, yəqin alıb satmırsınız. Yox, yox, ikinci maşın kimi istifadə. Birinci maşın remont idi deyə. Maşına ehtiyac olduğuna görə ikinci maşın almışdıq. Bir ay içərisində maşın haqqında məlumatı öyrənə bildiniz? Heç bir, alandan sonra təkərlərini dəyişmişik, 4 təkər. Təzə təkər almışsınız? Hə, 4-ü də təzədir. Ondan sonra bunlarda 190-larda arxası biraz yığıq olur. Onları elə bir 4 sumada yaxın onları düzətirmişik. Arca bir 800-900 motor qoyulub. Motoru dediniz gücü neçədir bunda? 2. 2 motordur. Kondisionerinə 90-dır. Motorun yağaz atması, səsi? Heç bir şey yoxdur. Bilmirsiniz nə zaman yığıldığını? Yox. Amma yaxşıdır da motor? Ha, normal. Karobkası necə? Normal. Mexanika da avtomat. Avtomat. Avtomatdır. Geçmə yoxdur ki? Yox. Güzel. Difer necə? Səs eləmir? Yüngül səsi var. Yüngül səsi var diferə. Yüngül. Düzəltmək olar mı yoxsa dəyişilməlidir? Yox, düzəlir, düzələsidir. Düzəltmək olar. Mümkün. Altında vəziyyət necədir? Çürüyü, pası? Heç bir çürüyü yox. Dəyə dağıla nəsə? Yox, yox. Xada boyu? Normaldir. O da yaxşıdır. O da bizdə güzel. Detallardan bilmədiniz, dəyişilən var mı? Yox, bilmirik. Kraskama vurulubdur, da? Onu da bilmirəm. Ondan da xəbərimiz yoxdur. Kraskası mı yaxşıdır? Hazırda kraskaya ha, normal. Yoxdur. Kondisioneri yoxdur ki maşında? Var. Kondisioneri də var. Hı-hı. Bu retki 190-larda olmuş. Hə, 92-lərdə əsas 92-dən sonra gəlir. 90-larda 92 idi. 99. 90-larda retki olur. 90-cı ilin maşınıdır, gözəl. 4 dənə podium. Şüşələrin 4-ü də podium filandı. Hə. Sonradan mı qoyulub yoxsa elə zavodsuz qoyub podium qoyulub? Onu bilmirəm, yalançılıq. Hə, onu bilmirsiniz. Magnetofon da var. Hə. Bahalıdır mı yoxsa? Yox, bunu sirədin. Qiyməti neçədir maşınınızın? 6200. 6200-ə deyirsiniz. Bəli. Endirim 400-500 keçməyə yer var? 400 olar maksimum. 400 manata vermək olur. Ziyana verməyəsiz də deyirsiniz, yoxsa? Belə ziyandı sevim. Onsuz da sevim ziyanda sevim. Hansı rayondadır maşınınız? Göyəcə. Uğurlar arz edirəm. Çox sağ ol. Siz də sağ ol. Salamın əleyküm. Əleyküm salam. Allah bazarınızı versin qardaş. Sağ ol, Allah köməyin. 190 Mercedes sizdə. Bəli. Buyurun, məlumat verin bilək. Necə maşındır maşınınız? 2 motordur, mexanikadır. İl neçədir maşınızın? İl 90. Siz nə vaxtdan işlədirsiniz? İl yarım olar. İl yarım olar. Xərç çəkdiniz mi maşınıza? Yox, hələ xərç çəkməmişim. Mənə rahat maşındır. Aldığınız kimi sürürsünüz? Alımdan bəri sürürəm, elə də çox xərcim qalmışdır. Siz incitmədi deyirsiniz, hə? Yox, adam incirən maşındır. Təkərləri təzə görsənəm. Təkər bir dəyişməmişsiniz, yoxsa? Təzə də olmasa normaldır. Yaxşıdır, sürmək olar. Olar, olar, hə. Motor deyirsiniz, 2-dir. Hə, motor 2-dir, motor yaxşıdır. Karovka 4-dir, Zavodsko özünküdür. Motorun yağız atması, səsi? Hə, yüngül var, o var. Səs mi var, yağız atması var? Yox, yox, yağız atması var. Yağız aldır, hər dəfə dəyişilənə qədər tökürsünüz, tabaq gelirsiniz, yoxsa dəyişiləndən dəyişilənə? Elə dəyişirəm, mən çaydan bir, çaydan bir elə dəyişirəm, yox, tabaq eləm. Eləmirsən? Yox, 2-3 saydan bir dəyişirəm. Yığılmalıdır mı, yoxsa nədir problemi? Olur, mən onun başım tutmasın, onsuz olur. Karobkası necə? Karobka yaxşı, karobka deyib bir. Hə, mexanikadır. 5-dir? 4-dir. 4-dir. Zavodsko 4-dir.
Olmatması yoktu ki. Yok yok yok. Differ necə səs eləmir? Yok yok, yaxşı. Differ də yaxşıdır. 6 ay mümkünlükdə baxmışsınız? 6 yaxşı. Çürüyü, pası, daya, dağlar. Yani ki, sökülüb, yağlanıb, elənib, heç nə sökülmüşsünüz. Xadabalar necədir? Yaxşı. Səs köy eləmir ki? Yok yok yok, yaxşı. Detallardan dəyişilənlərini bilmirsiniz? Mən alandan heç nəyi dəyişməmişim. Yani sizdən əvvəldə bilmirsiniz? Bizdən əvvəldə xəbərim yoxdur. Kraskası yaxşıdır, nə vaxt qurulub bilmirsiniz? Bilə, bu vəziyyətdə almışam. Salondan necədir vəziyyət? Sidenlər, söküyü, cırığı... Heç nəyə gəzir, elə belə də almışam. Yani söküyü, almışam. Cırığı, söküyü yoxdur ki, çökməyib ki? Yox, yox, yox. Nətər deyilə bu vəziyyətdə almışam. Şüşələr necə, əlləndir mi? Əlləndir, hamısı rüşdə. Gördü də əlləndir. Magintafan da var? Var. Pahalı mı yoxsa? Yaxşıdır. Normal magintafan. Kalon kalon. Put da var? Yox, yox, putsuz. Kondisiyon necə? Yoxdur, kondisiyon sadədir. Sərfiyyatı nədir bunların? Bunların benzin sərfiyyatından şikayət edirlər. Benzin 110, 110 krasa 8, onlar rayon arasında 110. Başımıza qiymət neçə deyirsiniz? 5-7 deyir. 5700 manata deyirsiniz. İndirimdə var yəqin ki. Olar, olar. 5-3-ə, 5-4-ə istəyən olsa əlaqə saxlasın sizdən? Saxlasın. Hansı rayondadır başlığınız? Ağcabədə. Uğurlar arz edirəm. Çox sağ olun. Siz də sağ olun. Altında kaldır.